Dövlət başçısı bir müddət əvvəl müsahibəsində bildirmişdi ki, o Laçın koridoruna Azərbaycan nəzarət eləyir. Bəli. Yəni orada sülh məramlılarının da fəaliyyəti tənqid olunmuşdu. Bundan sonra Ukrayna ilə rəsmi səfər başlatdı və bir çox belə Rusiya-Ukrayna gərginliyinin fonunda belə yaxşı bir necə deyərlər, sənədlər imzalandılar və gözləntilər də var idi ki, Rusiya təzyiq eləyəcək. Nəhayət dünən Zaxarova çox belə necə deyirlər, sərt və heç uyğun olmayan tonda açıqlamalar verdi. Ora biz nəzarət edirik, 9 noyabr, 10 noyabr bəyannaməsini xatırlatdı. Belə deyir, yalanladı da, dövlət başçısının açıqlamalarını yalanladı. Yəni bu gərginliyin fonunda bilirsiniz də, bəzi gözləntilər var ki, Ukraynanın Rusiyada müharibəsi baş verəcək. Siz nə gözləyirsiniz? Azərbaycana münasibətdə Azərbaycan hansı mövqeyini tutmalıdır və yaxud da Rusiya nə hansı addımlar atacaq təzyiq vasitəsi kimi? Belə bu taxılın qiymətinin qalxması da bir növ başa təzyiq düşdüm. vasitəsi. Yəni Rüstəm bəy, bilirsiniz necədir? Biz indi baxın bayaqdan daxili məsələlərdən danışırıq. Biz mən daxili məsələlərdə ən radikal mövqeydə durmağın tərəfdarıyam. Amma xarici siyasətdə mənim üçün fərqi yoxdur. Mənim prezidentin adı, soyadı İlham Əliyev də ola bilər, Rüstəm bəy də ola bilər, digər bəy də ola bilər. Burada o prezident mənim bayrağımı təmsil edir. Zaxarova onu deyəndə prezidentə demir, Azərbaycan xalqına deyir. Zaxarova kimdir? Nəticidir? Sən kimsən mənim torpağıma nəzarət edir? Mən səni 90-cı ildə buradan o iti qovan kimi qovmuşam Rus ordusunu. Düzdür, xalq olaraq qovmuşuq, qovmuşuq. Hansı ki ondan cəmi bir il qabaq bizi 20 yanvarda qırmışdın. Gözümüzü qorxutmaq üçün. Amma iti qovan kimi tankı topu verdiyi qoltuğumuza göndərdi. 35 mindən artıq Rus ordusunu. İndi də bu 2000-i də iti qovan kimi qovarıq. Adı kimindir, özü olmadı. Yəni, qovarıq da o tərəfə də keçərik. Və son damla qanımıza qədər də vuruşarıq da Rusiyanı bura soxmarıq lazım gəlsə. Nərmanovlarımız olmasa, içində Ayna Sultanovalarımız olmasa, Əleydər Qarayevlərimiz bu Əbülfəz Qarayevin babası olmasa, düzdür ya yox, Musaba evlərimiz olmasa, düzdür içimizdə. Biz görürsünüz, ona görə deyirəm ki, bizim xarici siyasətimizin güclü olması üçün daxildə güclü olmalı, bir olmalı, birlik olmalı. Qarabağ müharibəsinin 44 günündə bir müxalifət partiyası, bir narazı kütlə meydana çıxdı, yox. Amma onu axtaranlar yox idi. Milli azlıqlardan tutumda, etniklər hamını ayaqlandırmağa, qaldırmağa çalışanlar yox idi, var idi. Niyə olmadı? Çünki xalq birləşdi, daxildə monolit oldu və barmaq eləməyə yeri olmadı. İndi Zaxarova, bilirsiniz, xarici siyasətdə düzdür. Biz Ukrayna ilə də yaxınlıq eləməliyik, Türkiyə ilə də yaxınlıq eləməliyik. Biz, baxın, Churchill'in mən xoşum gəlmiş stat gətirməkdən, bilirsiniz, biz xarici siyasətdə Türkiyəni və bizlə mənəvi bağları olan dövlətlər xaric, daimi dostlarımız yox, daimi maraqlarımız olmalıdır. Yəni Rusiya istəmirsə biz Ukrayna ilə yaxınlaşaq, gəlsin Qarabağ məsələsində bizim məsələ ilə belə deyək, bizim mövqeydən çıxış eləsin. Fransa istəyirsə ki biz onunla yaxınlıq elə, Qarabağ məsələsində bizim mövqeydən çıxış eləsin. O baxımdan mən İlham Əliyevin Ukrayna səfərini müsbət hakim qiymətləndirirəm. Təbii ki mən Azərbaycan-Türkiyə münasibətlərinin son dönəmlərdə inkişafının dəstəkləyirəm. Bundan daha da irəli getməlidir. Ümumiyyətlə Turan birliyinin, Türk birliyinin, Türk dövlətləri təşkilatının güclənməsinin, onun hərbi bir qolunun yaranmasının tərəfdarıyam. Türk dövlətləri arasında gömrük, digər sahələrdə yeni müqavilələrin imzalanmasının tərəfdarıyam. Hansı ki bu istiqamətdə əminəm ki işlər gedir. Yəni bu sahədə biz dövlətin yanındayıq. Heç kim gözləməsin ki oradan hansısa Zaxarov olsun və ya Peskov olsun və yaxud da ki Blinken olsun, kim olur olsun oradan bir bəyanat verəcək. Bu yaxınlarda Fransa Xarici İşlər Naziri demişdi ki, İlham Əliyev bizlə belə danışanmaz. Danışar da o tərəfə də keçər. Nə İlham Əliyev bizlə danışar, o tərəfə keçər. Sənin prezidentliyə namizədliyin nə etazıb mənim torpağımda? Sən kimsən, niyə o dələ düzü gətirib bizim torpağa salırsan? Niyə cəzalandırmırsan onu? Hə? Yəni get öz belə deyək də sülh siyasətçiləri və yer dur, sonra gəl bizim dövlətin nümayəndəsinin, prezidentinin ya Xarici İşlər Nazirinin bəyanatına söz denə. Yəni bu məsələdə heç kim gözləməsin ki, Azərbaycan daxilindən biz istifadə eləyəcəyik və Azərbaycan iqtidarına təsir edəcəyik. Yox, biz özümüz öz işimizi daxildə həll edirik, eləyəcəyik də. Yeri gələcək meydanlarda, amma biz özümüzdən istifadə elətdirməyəcəyik, elətdirməməliyik də. Biz kiminsə marioneti olmalı deyilik. Biz siyasətçilər, müxalifət, iqtidar bir nəsnənin, bir kəsimin marioneti ola bilər, o da xalqın. Və salam, yoxsa Fransaymış, Rusiyaymış, Amerikaymış. Böyük dövlət ol da. Amerikadan böyük dövlət var dünyada. Əfqanistandan zəif dövlət var dünyada. Bəs nə oldu Amerika o Əfqan xalqına məğlub oldu?
Niye çıxdı, niye təslim oldu? Niye terrorçu dediği adamları Ağ Evdə qəbul edir? Niye terrorçu dediği adamlarla müqavilələr imzalayır? Düzdür ya yox. Demek ki, bilirsiniz o, Hollywood deyil, reallıq Hollywood filmleri deyil. Rambolar, Mübariz İbrahimovlardır. Afganın qabağından əlində bir Kalaşnikov olan, 45 dollarlık Kalaşnikov olan Afganistan əskərinin qabağından tülkü kimi qaçan 30 minlik, bilirsiniz də, bir Amerikan əskərinin ümumi ekipirovkası 30 bin dollar dəyərindədir. Əynində 30 bin dollarlıq olan bir Amerikan əskəri 45 dollar əlində olan o paçası çılpaq Afganın qabağından qaçdı və bütün tərəfdaşlarını attı qaçdı. Bütün 20 ildə Afganistanda regionu da satdılar, Afganistanda onlarla əməkdaşlıq eləyənləri də satdılar, siyahlar da verdilər, hamısını satdılar, getdilər. O baxımdan biz düşünməliyik ki, biz nə edirik, kimlə edirik, hara qədər edirik. Ona görə də mən düşünürəm ki, yenə deyirəm, xarici siyasətdir, xarici siyasətdə yanlışlarımız var, filan var, bunu biz daxildə müzakirə edirik. Amma Zaxarova deyib, belə pis çıxmasın, Zaxarova geçsin, işinlə məşğul olsun. Aydın, təşəkkür edirik. Buyurun. Sağ olun, Turaz Bəy, bir daha. Mən təşəkkür edirəm, dəvət üçün minnətdarım. Sağ olun. Dəyərli izləyicilərimiz, Xalqla Bir Arada proqramın növbəti efir vaxtının sonuna gəldik. Növbəti efir vaxtlarımızda inşallah yenidən sizin qarşınızda xalqımızı narahat edən millətimizin problemləri haqqında müzakirələrin təşkili ilə qarşınızda olmağa çalışacağıq. Sağ olun, salamat qalın, bizimlə qalın, görüşərik.